Alabdin Tağıyev küçəsi ev 2 ünvanında yerləşən Dekapo Əyləncə klubunda keçirilən yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu, həmin nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, obyekt avtomatik yanğın xəbərverici siqnalizasiya və təxliyə işıqlandırıcıları ilə tam təmin edilməyib, elektrik təsərrüfatı, elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb, o cümlədən yanğın təhlükəsi törədə bilən keçirici müqavimətin əmələ gəlməməsi üçün kabel və naqillərin birləşmə sahələri və sonluqları xüsusi sıxaclarla və ya qaynaq yolu ilə bərkidilməyib, elektrik kabel və naqillərinin izolyasiyasının gərginliyə qarşı müqaviməti yoxlanılmayıb. Obyektdə standarta uyğun olmayan elektrik qızdırıcı cihazlarından istifadə olunur. Odsöndürən balonların tərkibi yenisi ilə əvəz olunmayıb, tüstü borusu yanğın təhlükəsizliyi tələblərinə uyğun quraşdırılmayıb, obyektin zirzəmisi təyinata uyğun olmayaraq ambar kimi istifadə edilir və orada yanar materialların saxlanılmasına yol verilir. Obyektdə yanğın təhlükəsizliyi qaydalarına zidd olaraq yanğın təhlükəli effekt verən pirotexniki vasitələrdən istifadə olunur. Yanğın zamanı insanların təxliyə olunması üçün köçürmə planı tərtib olunmayıb. Əmrlə yanğına qarşı rejim müəyyənləşdirilməyib. Obyektin fəaliyyəti Dövlət Yanğın Nəzarəti Xidməti ilə razılaşdırılmayıb. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alaraq, yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin kobud pozulması faktları aşkar edilmiş, Bakı şəhəri, Səbail rayonu, Zeynalabdin Tağıyev küçəsi ev 2 ünvanında yerləşən Dekapo Əyləncə klubunun fəaliyyətinin dayandırılması barədə